Salam dostlar. Dostlar komandası şənbə günü yenə qarşınızdadır. Bugün isə yolumuzu Goranboy rayonunun Faxralı kəndindən saldıq. Missiyamız da hər kəsə bəllidir. Azərbaycanın bütün bölgələrində olan qəhrəmanlarımızı tanımaq, onların bizə əmanət qoyduğu evlatlarını sizə tanıtmaq. Bugün isə bu ünvanda Tağıyev Elxan Fəxrəddin oğlunun evlatları ilə sizi tanış edəcəyəm. Bizi izləməyi unutmayın. Ulularımızın gözəl bir kəlamı var. Qonşun pisdir, köç qutar. Amma iş orasındadır ki, qonşularımızdan köçmək bizə deyil, onlara düşür. Çünki onlar uzun illər, əsrlər boyu bu torpaqda çörəyimizlə, suyumuzla, elimizlə, obamızla şərik olublar. Və biz bu millətə qarşı hər zaman öz əlimizdə olanları bölmüşük, yaxşılıq etmişik. Sən demə, yaxşılığın qarşılığı pislik də olarmış. Deyirlər, özü yıxılan ağlamaz. Rəşadətli ordumuz son Qarabağ döyüşündə dəmir yumruğu düşmənin başına elə endirdi ki, inanırıq ki, onlar bir də baş qaldırıb bu cür məkirli siyasətlərini önə çəkməyəcəklər. Əsrlər boyu bu cür müharibələrdə mənfur düşmənlərimizə qarşı döyüşən oğullarımız, igidlərimiz, atalarımız, qardaşlarımız olub. 44 günlük zəfər müharibəmizdə də bu cür oğullarımız Azərbaycanın bir daha qəhrəman, döyüşkən, qorxmaz, mərd, vətəninə, torpağına, elinə, obasına bağlı olduğunu, namusunu, qeyrətini uca tutduğunu göstərmiş oldu. Bunlardan biri də Tağıyev Elxan Fəxrəddin oğludur. Tağıyev Elxan məhz 44 günlük müharibəmizdə şəhid olduğu günə qədər düşmənə qarşı çox böyük zərbələr indirib. Belə desək, qan uddurub. Tağıyev Elxan Fəxrəddin oğlu 1990-cı ilin fevral ayının 26-sında Goranboy rayonunun Faxralı kəndində dünyaya göz açır. Teymur Sadıqov adına olan orta məktəbi bitirdikdən sonra əskəri xidmətə yollanır. Bəli, igidimiz 2016-cı ildə aprel döyüşləri zamanı artıq ailəsindən xəbərsiz olaraq, hətta hərbiyə üst tutduğunu belə bildirmədən müddətdən artıq xidmətə yollanır. Komandirinin dediyinə görə Elxan və silahdaşları hər düşməni nişan alanda bu Xocalı üçün deyə qışqırırlarmış. Bəli, artıq axşama doğru Murovdağ yüksəklikləri Azərbaycan əskərinin nəzarəti altındaydı. Buna heç özümüz də inanmırıq, deyir komandiri. Dağın ətəyindən zirvəsinə çatmaq üçün tam 7 saatini alır əskərlərimizin zamanı. Onu tanıyanlardan baş leytenant Səfər Fərəcovun dili ilə desək, Elxan onu tanıyan hər kəsin yaddaşında qəhrəman, igid, qorxmaz, düşmənə qan udduran bir əskər kimi qalır. Elxan iştirak etdiyi bütün əməliyyatlarda mənimlə bir yerdə olub. Murovdağ istiqamətində döyüşdə iştirak etmişik. Döyüş sırasında 4 gün ac, susuz, telefonsuz, dünyadan təcrid olunmuş şəkildə qalmışıq. Bəli, çətin vəziyyətlər daha da peşəkarlıq tələb edir, deyirlər. Elə Elxan da bu çətin vəziyyətdə necə bacarıqlı, püxtələşmiş və ağıllı əskər olduğunu ətrafdakılara sübut edir. Komandirlərinin dediyinə görə Murovdağda tapşırığı bitirib, Talışkənd istiqamətində Polad postu deyilən yerdə təkrar hücuma keçərək Elxan düşmən gülləsinə tuş gəlir. Məhz elə bu zaman Səfər Fərəcov kaskasını, branjiletini, ağır paltarlarını, libaslarını atır və dostlara, silahdaşlara tapşırıq verir. Düşmən tərəfə ardıcıl, yağış kimi güllə yağdırın. Mən Elxanı çıxartmağa gedirəm. Bu cür də edir. O, güllə yağışı altında həmi qarşı tərəfdən gələn güllələr, həmi bizim ordumuzun atdığı atəşlər altında özünü Elxanın üstünə atır və onu çıxarmağa çalışır. Elxanın harasından tutursa onu incidir. Çünki Elxan çox ağır yaralanmışdı. Amma buna baxmayaraq o bu igidliyə müvəffəq olur. Elxanı təcili yardıma təhvil verə bilir.
Bu vaxt isə Elxan yalnız bu sözləri deyirdi. Torpaq, vətən, bayraq. Bəli, onu bir təhər təcili yardıma təhvil verib, geri qayıdanda isə qolumdan tutub dediyi sözləri heç vaxt unutmayacağım. Komandir, mənim iki evladım var. Məktəbə gedirlər artıq. Onlar vətənə əmanətdir. Sağ cibimdə bayrağımız var. Götürün, o bayrağı azad olmuş torpaqlardan asarsınız. Qəhrəmanımızın bu sözü, istəyi gələcək nəsillərə həqiqətən örnək olmalıdır. Həyatda ən şirin şey candır. Bu igidlər isə canını heçə sayaraq vətən üçün döyüşdülər. Vətən üçün doğulub, vətən üçün öldülər. Bəli, bugün bizi məhz bu ünvana gətirən igidimizin bizə əmanət qalan iki gül balasıdır. İlkin və Fidan. Odur ki, vaxt itirmədən sizi İlkin və Fidanla tanış eləmək istəyirəm. Salam. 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 Sən nə qəşək qızsan, Fidan. Maşallah olsun. Məni gözləyirdiniz bura gəlişimi? Bəli. Gözləyirdiniz? Bəs necə gözləyirdiniz? Ürəyinizdən nə keçirdi mən gəlincəyə qədər? Fikirləşirdik ki, atam haqqında söhbət edəcəksiniz. Onu fikirləşirdiniz? Düz fikirləşmişsiniz. Elə mən də onun üçün gəlmişəm. Sizdən atanız haqqında məlumatlar almaq üçün gəlmişəm. Atanız çox böyük bir igid olub, döyüşçü olub. Təbii ki, bunu tək biz deyil, bütün xalqımız, bütün Azərbaycan bilir. Amma istəyərdim ki, atanızın haqqında siz özünüz nə düşünürsünüz? Necə bir ata olduğu haqda danışasınız bizə? Biz onun hər bir tərəfini bilirik. Hani ailədə, bax bu evdə, sizinlə, valideynlərlə, doğmalarla, dostlarla davranışı haqqında. Yadınızda qalan ən unudulmaz bir xarakterini deyəsiniz bizə. Atanız haqqında bir bildiyiniz bir şey deyəsiniz bizə. Atam bizi sevirdi, amma vətəni bizdən də daha çox sevirdi. Vətəni sizdən daha çox sevirdi. Bunu özümü deyirdi. Bəli. Və də sevdiyini sübut etdi. Fidan, atan sizi azad etdiyi, vətənə qurban getdiyi bu torpağa, bu xalqa əmanət qoyub getdi. Siz isə bizim atanızdan qalan əmanətlərimizsiniz. Bütün Azərbaycan xalqının, bütün bu millətin, atanızı sevən, tanıyan, onun qarşısında baş əyən bu xalqın əmanətlərisiniz siz. Məktəbdə oxuyursunuz. Neçənci sinifdə? Mən 4-cü sinifdə oxuyuram. Amma Fidan hələ getmir deyəsən, hə? 1-ci sinifdə. Elə başa düşürəm ki, suallarıma yaxşı cavab verəcəksiniz. Amma danışaraq. Çünki dostlar sizi eşitmək istəyir. Deyin görüm, qəhrəman övladı olmaq necə bir hissdir? Qəhrəman qız olmaq qürur vericidir. Mən fəxr edirəm atamdan. Məktəbdə də uşaqların hamısı məndən yaxşı rəftar edir. Çox yaxşı rəftar edirlər. Sənə bir qəhrəman oğlu kimi baxırlar. Bəs sən onlara nə deyirsən atan haqqında? Atamın bütün Azərbaycan xalqı tanıyır, soruşmağa ehtiyac yoxdur. Çox düzgün cavabdır. Çox gözəl bir sözdür. Əlbəttə axı, onlar müqəddəs amal. Müqəddəs vətən torpağının toxunulmazlığı uğrunda vuruşublar. Vətənə torpağa məhəbbət etmək, məhəbbət göstərmək, bax, bu cür qəhrəmanlıqlara gətirib çıxarır ilkin. Atanın sənə verdiyi bu ad çox gözəl bir addır. Atanın ilk evladısan, düzdür mü? Atan sənin gələcəkdə kim olmağını istəyərdi? Mən özüm atamın yolunu getmək istəyirəm. İlkin, inan ki, bugünə qədər tanış olduğum bütün qəhrəman evlatlarının dilindən yalnız bu sözü eşitdim. Bəs sən Fidan? Mestra. Tibb bacısı olacaqsan. Bəs nə üçün belə bir seçim edibsən? Səbəb nədir mestra olmağına? Sənin dilindən desək. Yaraları görəndə yarasını sağaltmaq istəyirsən. İnşallah bir də yaralılarımız olmayacaq. Sənin atan və atan kimi igidlərimiz düşmənin başına elə bir zərbə endirdilər ki, daha biz bir də o günləri yaşamayacağıq. İnsan üçün dünyada ən gözəl və ən doğma şəxs onun ata-anasıdır. Düzdürmü? Atanı da çox sevirsən, bilirəm. Amma bir həqiqət var ki, atan sənin uğrunda, bizim uğrumuzda canından keçdi. Bəs siz atanız üçün, onun adını ucaltmaq üçün nə edəcəksiniz gələcəkdə? Ağıllı olacaq, hamının sözünə baxacaq. Bəli, ağıllı olmaq, hamının sözünə baxmaq elə ən yaxşı işlərdən biridir. Demək, gələcəkdə sən çox dəyərli bir insan olacaqsan. Hə, İlkin, sən de görüm. Anama dəstək olacam.
Həmişə onun yanında olacam. Ananın yanında olacaqsan. Bəli. Bu gündən belə siz hər zaman ananızın yanında olmalısınız. Ananızın köməyi olmalısınız. Ona qürur verməlisiniz. Siz nə qədər ağıllı evlad olsanız, ananız sizinlə bir o qədər fəxr edəcək və sıxılmayacaq. Lakin bunu hamı bilir ki, hərbiçilər çox az-az olurlar ailədə. Yəni hərbiçilərin işi elədir ki, onlar hər zaman əskər xidmətdə olurlar. Zabitlər həmçinin digərləri də. Atanız evə gələn zamanı deyək ki, sizinlə ən çox hansı tərəfdən maraqlanırdı? Dərslərinizlə deyim, atanızla keçirdiyiniz vaxt deyim, necə bir vaxt keçirirdi sizdən ümumiyyətcə? Atam məni işinə aparardı. Orada silahları görsədərdi, onların haqqında danışardı. İş yoldaşlarımla da tanış eləyərdi. Elə başa düşürəm ki, elə ondan irəli gəlir ki, maşallah, bir zabit paltarındasan sən, hərbiçi libasındasan. Sənə də çox gözəl yaraşır deyim. Sənə bir qəhrəmana bənzədir. Təbii ki, qəhrəman evlatları qəhrəman olur. Onun üçün də atdığınız hər bir addım buna əsas verir ki, siz gələcəkdə doğrudan da Azərbaycanımızda sayılan, seçilən evlatlardan, yiğitlərdən, cəmiyyətimizin dəyərli üzvlərindən olacaqsınız. Qəhrəman oğlayan necə olmalıdır ki? Ay maşallah, düz deyirsin. Əslində, bu cür cavabını gözləyirdim sənin. Atama kənddə hamı hörmət edirdi. Çox qayğı keçirdim, mən də istəyirəm ki, onun xəsiyyətində olum. Sən də böyüyəndə... Hamilə yaxşı rəftar edim. Təbii ki, yaxşı xarakterdə olan insanları insanlar da çox sevirlər. Və sənin də ona bənzəmək istəyin, bir daha atanı yaşatmağın deməkdir. Bax, bu eldə, obada atanın varlığını sübuta yetirmək deməkdir. Mən atanın köşəsində, atan üçün hazırlanmış bu köşədə çoxlu kitablar görürəm. Orada dedektiv janrı da var. Desək, hərbi yöndə də kitablar var. Bunları kim oxuyur? Atam mı oxuyurdu yoxsa? Atam oxuyurdu. Mütaliə eləməyi sevirdi. Ən çox filmləri izləyəndə hansı filmlərə baxardı atan? Yadında qalıbmı? Atam hərbidən gedən kinolara baxırdı. Bəlkə də bir hazırlıq edirmiş atan. Çünki döyüşçü olmaq istəyi varmış içində. 2016-cı ildə aprel döyüşlərindən sonra qərara gəlib hərbiyə getməyi. Onda sən çox kiçik olardın təbii ki. Elxan İgidimiz 2016-cı il aprel döyüşlərində qərara gəlir ki, Azərbaycan ordusuna yazılsın. Müddətdən artıq xidmətə başlayır. Və o gündən sentyabr ayının 27-sinə qədər və davam edən döyüşlərdə bir hərbiçi kimi doğrudan da öz sözünü deyir. Öz bacarığı ilə, yaradıcılığı ilə, yəni hər bir peşədə yaradıcılıq lazımdır. Yaradıcılıqsa onun igidliyi olur. Düşmənə qarşı nifrəti olur. Həqiqətən də mən Elxan haqqında sizə çox az şeyləri danışdım, dostlar. Çox az şeyləri danışdım. Bütün igidlərimiz kimi Tağıyev Elxan Fəxrəddin oğlu da 44 günlük zəfər müharibəmizdə xüsusi imzası olan bir igiddir. İlkin, sizin atanız çox böyük qəhrəman olub. Siz hər zaman bundan fəxr eləməlisiniz. İlkin, təbii ki, bütün döyüşçülərimiz 44 günlük zəfər müharibəmizdə prezidentimiz tərəfindən, xalqımız tərəfindən, dövlətçiliyimiz tərəfindən ordenlərlə təltif olunublar. Bildiyim qədərilə atanın da çox sayda ordenləri var. İstəyərdim bunları sənin dilindən eşidək və dostlara sən deyəsən, atan hansı ordenləri əldə edib, qazanıb öz igidliyi ilə. Vətən uğrunda, qovşan uğrunda, cəsur döyüşçü uğrunda. Təbii ki, vətən uğrunda, qovşan uğrunda, rəşadət ordeni, igidliyə görə. Bunlar hamısı igidliyə görə alınır. Atan igid olub, ona görə onlar qazanır. Bax, gör nə qədər torpaqları sənin atan azad edib. Gör, Qarabağ torpaqlarının azad olunması sənin atanın nə qədər payı var, nə qədər zəhməti var, nə qədər əməyi var. Yəni, tək bir insan nə qədər böyük işlər görüb. Öz ətrafında olan hər kəs, hər birimiz tək həyatda. Amma bu təklər bir yerə birləşəndə böyük güc yaranır. Sənin atan da digər silahdaşlarla birləşməklə böyük bir ordu gücünü yaratdı. İlkin, bilirəm ki, məktəblisiniz və bütün qəhrəman evlatları ilə tanış olanda, onlarla söhbət edəndə öz ataları haqqında, igidlərimiz haqqında mənə şeirlər təqdim ediblər.
Sizin de bildiğiniz bir şehir var bilirim ki. Düzdür mü? Ben Qatil cülləsinə qurban gedərkən gözünü sabaha dişli şəhidlər, üsənçi bayrağı öz qanları ilə vətən torbağına çərçi şəhidlər, zalim öyünməsin zülümləri ilə, min bir bötanı ilə, min bir şey ilə, həqiqət uğrunda ölümləri ilə, ölümü ükamına çərçi şəhidlər. Düşmənin zülmü deməzdim mən. Hiləgərliyi, mənfurluğu deyərdim. Mən sizə təşəkkür edirəm, məni qəbul edib söhbət etdiyiniz üçün, bu gözəl ünvanınıza məni qəbul etdiyiniz üçün. Amma neyniyək ki, zaman gəlib çatınca müzakirə olunmur. Çox sağ olun, bizi izlədiyiniz üçün. Təşəkkür edirik. Salam dostlar, hər birinizi ekran başında xoş gördük. Bugün yenə yeni bir ünvanda, yeni bir qəhrəmanımızın evlatlarını, özünü tanımaq üçün sizin görüşünüzə gəlmişik. 30 illik həsrətdən sonra 44 günlük vətən müharibəmizdə xalqımızın yarasını sağaldan, bu illər ərzində çəkdiyimiz ağrı acıları bir andaca 44 gün içərisində böyük qürura çevirən qəhrəmanlarımızın evlatlarının axtarışındayıq hər zaman. Biz onların yanında olmalı, onlara məhəbbətimizin, qayğımızın, onlara qarşı olan sevgimizin, borcumuzun olduğunu hər zaman hiss etdirməliyik. Ordumuzun bu qabiliyyəti, bu bacarığı bütün dünya xalqlarına onu sübut etdi ki, Azərbaycan xalqının qarşısına qoyulan hər bir vəzifə borcunu layiqincə yerinə yetirmək qabiliyyətindədir. Bu xalq qürurlu, bu xalq millətini, torpağını sevən bir xalq kimi bütün dünya xalqlarına sübut gətirdi. Bəli, 44 gün ərzində Azərbaycan xalqını bütün dünya xalqları qarşısında qalib edən, 44 gün ərzində canlarından keçən şəhidlərimizdən biri də Bayramov Şahin Arif oğludur. Şəhid Bayramov Şahin 91-ci ildə yanvarın 14-də Gəncədə dünyaya göz açır. 2009-cu ildə 21 saylı tam orta məktəbin məzunu olan Şahin əsgərliyə yollanır. 2014-cü ildə igidimiz ailə qurur. Bu evlilikdən iki gül balası dünyaya göz açır. Bir müddət Rusiyada yaşayan şəhidimiz sonradan vətənə dönür və qərarı alır ki, Azərbaycan Milli Ordusunda müddətdən artıq xidmətdə fəaliyyət göstərsin. Tovuz döyüşlərində Murov zirvəsində döyüşlər gedən zamanı, Murov zirvəsinin alınması istiqamətində gedən döyüşlərdə dostlarının dediyinə görə öz dostu silahdaşı Rəşadla Şahin mühasirəyə düşürlər. Və bu mühasirədə ətraflarında olan silahdaşlarını xilas etmək üçün hər ikisi önə can atırlar. Və öz bacarıqları, şücaətləri ilə ətraflarında olan bütün silahdaşları bu mühasirədən çıxarır, onların həyatlarını xilas edirlər. Qəhrəmanımız 1 noyabr 2020-ci ildə Kəlbəcər istiqamətində gedən döyüşlərdə cəsur döyüşçü kimi şəhid zirvəsinə ucalır. Qəhrəmanımızın nəşi ailəsinə təhvil verildikdən sonra Gəncə şəhərində Şəhidlər Xiyabanında dəfn olunur. Ali Başkomandan Şahinin ölümündən sonra vətən uğrunda igidliyə görə cəsur döyüşçü və Kəlbəcər uğrunda medalları ilə təltif edir. Bugün mən Şahinin iki gül balasını sizə tanıtmaq üçün gəlmişəm bu ünvana. Salam, necəsiniz uşaqlar? Yaxşısınız. Çox sevindim yaxşı olmağınıza. Bayramova Fatimə kim qızıdır? Qəhrəman Şahin qızı. Ay maşallah, nə gözəl dedin sən bu sözü. Mən birinci dəfərdir dostlarımdan belə bir söz eşitdim. Qəhrəman evlatlarından. Amma sən nə gözəl dedin doğrudan da. Həmişə belədir. Kim səndən soruşsa, deyən ki, mən Qəhrəman Şahinin qızıyam. Sənə və qardaşına çox təşəkkür edirəm. Bilirsən nəyə görə? Əslində, mən xeyli zamandır ki, qəhrəmanlarımızın evlatları ilə görüşürəm. Siz məni çox fərqli qarşıladınız. Gülə-gülə, sevinclə. Bu bilirsiniz məni niyə sevindirdi. Mən sevindim ona görə ki, siz həyata işıqlı gözlə baxırsınız. Sevinə-sevinə baxırsınız. Gülə-gülə yaşayırsınız bu həyatı. Əslində, siz bir ömür boyunca hər zaman gülməlisiniz. Bilirsiniz nəyə görə gülməlisiniz. Siz çox böyük qəhrəmanın bir evladısınız. Sizə gülmək yaraşır. Siz ağlamamalısınız heç zaman. Çünki sizin atanız elə bir zirvəyə ucalıb ki, bu xalq nə qədər ki var, mən bütün dostlarıma deyirəm bunu, bu xalq nə qədər ki var, sizin atanız yaşayacaq. Ona görə də heç vaxt bədbinləşməyir. Yaxşı mı? Bəs Qəhrəman Şahinin qızı neçənci sinifdə oxuyur? 2-də.
İkincide. İkinci sınıfta. Bak Hüseyin de cevap verir. Hüseyin ben sen necede okuyorsun? Rafika'da. Ha, hazırlığa gelirsen sen. Kahraman Şahin'in kızı ikinci sınıfta okuyor. Bəs ikinci sınıfta okuyan balamız gelecekte kim olmak istiyor? Asker. Asker? Sen asker olmak istiyorsan. Yok, asker Hüseyin olacak. Sonra. Hüseyin, bəs sen? Asker. Sen de asker olmak istiyorsan. Bəs niye asker olmak istiyorsan? Atam yolunu getirmek istiyorum. Ay, sen yok. Sen gel başka bir peşeye sahip ol. Koy atanın yolunu Hüseyin geçsin. Atan bir kahraman tabii ki. Kızlar askerliğe getirir. Bak hala Hüseyin ne dedi? Kızlar askerliğe getirir. Yakın o daha büyüyende seni koymayacak askerliğe gitmeye. Maşallah artık büyük kızsan. Yani sen özünü uşaq hesab edə bilərsən. Ama büyümüşsən maşallah. Çünkü sözler çok güzel təfir alırsan, güzel cevaplandırırsan. Sualımı da cevaplandıra biləcəksən. Niye atanı kahraman adlandırırlar? Ona görə ki atam vatan oğlandı dedi. Desem ki, evinizə gələndə atanın ilk əksini görəndə çox məyus oldum. Çünkü atanı şəxsən tanıyan bir insanım. Düzü bilmirdim ki, hansı bir şəhidimizi tanımağa gedirəm. Surətdən tanımırdım. Ama atanı görəndə şəxsən tanıdığım bir insan kimi çox məyus oldum. Ve de qürurlandım. Ona görə ki, qürurlandım ki, tanıdığım, ətrafımda olan, çox yaxşı bildiyim bir insan bugün bir qəhrəmana çevrilib. Mənə qürur verdi ki, mənim ətrafımda, yəni bugünə qədər çəkdiyim, lentə aldığım qəhrəmanlarımızın əksəriyyəti ilə tanışlığım olmuyor. Və çox peşmançılıq çəkmişəm, bunu etiraf edəmişəm efirlərdəki. Kaş bu qəhrəmanımızı əvvəldən tanıyardım. Amma bax, mən sənin atanı tanımışam. Allah elə mənim səsimi eşitdi. Və tanıdığım bir qəhrəmanın ocağına gətirib çıxartdı mənim. Atanızı qəhrəman etməyə məcbur edən nəyib mənim dostlarım? Atam hərbiçiydi. Hərbiçilər vətəni bağlı olur. Atan hərbiçiydi. Bəli, bütün hərbiçilər vətəni çox sevirlər. Vətənə bağlı olurlar. Yəni onların düşüncələrində bir anlam var. Vətəni qorumaq, dövləti, milləti qorumaq, canından keçmək bahasına olsa belə öz vəzifə borcunu düzgün yerinə yetirmək. Bravo. Və istərdim ki, dostlarımız üçün bir şeir ərmağan edəsiz. Bildiyiniz bir şeir olmalıdır məncə. Məndə var. Səndə var. Ay maşallah, məktəbli səndə olmalıdır. Nə şeir deyə bilərsən? Asta basın torpağa, orada şəhid nəfəsi var. Qan qarışıb palçığa sönmüş şəhid nəfəsi var. Bizim qədəm qoyduğumuz, addım basdığımız hər yerdə şəhid nəfəsi var. Şəhid izi var. Küçələrimizdə, şəhərlərimizdə, böyük xiyabanlarda, prospektlərdə şəhid nəfəsi var. O sənin atanın nəfəsidir. Qarabağda açılan bütün çiçəklər sənin atanın nəfəsindən can alacaq. Və atan kimi qəhrəmanlarımızın tapdağından gözəlləşəcək. Deyirlər ki, yollar, torpaqlar tapdandıqca gözəlləşir. Yeganə varlıq, torpaq və yollardır ki, onlar tapdanmayanda qəribsiyirlər, məhv olurlar. Amma tapdanmaqdan həyatda canlı və cansız nə varsa hamısı məhv olur. Bircə yollar və torpaqlar gözəlləşir. Sənin atan və atan kimi qəhrəmanlarımız torpaqlarımızı mübarək qədəmləri ilə tapdayıb Qarabağımızı azad etdilər. Bax, indi o Qarabağda açılan o çiçəklər, çəmənlər içində sənin və qardaşın Hüseynin, sizin kimi qəhrəman balalarının bir ömür gəzməyə, yaşamağa, o gözəllikləri görməyə böyük haqqı var. Hüseyn, atan sənin üçün nə anlamına gəlir? Ata mənim qəhrəmanımdır. Ay maşallah. Ata bizim hamımızın qəhrəmanımızdır. Hamımızın. Bütün Azərbaycan xalqının, 50 milyonluq Azərbaycan xalqının qəhrəmanıdır atan. Bəli dostlar, dostlarım atalarını bizə şeirdə ifadə etdi. Bax, onu qəhrəman edən, ürəklərdə yaşadan, adını daşıyan sizin kimi balalardır. Fatimə və Hüseyin. Bugün atanız aramızda olmasa belə, onun qəhrəmanlıq dastanı göstərdiyi şücayətlər hələ illər uzun danışılacaq. Nə qədər ki Azərbaycan var, nə qədər ki yüksələn üç rəngli bayraq Azərbaycan bayrağı var.
bir o qədər də Şahinlər, Poladlar, Asəflər, Babəklər və Əlaxır və s. kimi qəhrəmanlarımız hər zaman var olacaqlar. Bu xalqın tarixində, ürəyində, qəlbində yaşayacaqlar. Dəyərli dostlarım, sizə də təşəkkür edirəm bizə vaxt ayırdığınız üçün. Fatimə və Hüseynlə bərabər sizinlə sağollaşıram. Yeni qəhrəman balalarımızı tanımaq üçün bu ünvandan ayrılıb, başqa bir ünvana üz tuturam. Sağ olun.